COP29-un əhəmiyyətinə toxunan Prezident İlham Əliyev onun keçirilməsi ilə bağlı Azərbaycanın 1 ildən də az vaxtda olmasına baxmayaraq ölkəmizdə bu tədbirlə əlaqədar yüksək səviyyədə hazırlıq işlərinin getdiyini bildirdi. Azərbaycanın ölkələr və beynəlxalq aləmin qlobal iştirakçıları arasında körpü qurulması işində fəal rol oynadığını deyən dövlətimizin başçısı vurğuladı ki, ölkəmiz uzun illərdir beynəlxalq təşkilatlarla səmərəli əməkdaşlıq həyatı keçirir və qoşulmama hərəkətinə uğurla sədrlik etmişdi. Bütün bunlar da COP29-un təşkili üçün yaxşı əsasıdır. Söhbət zamanı Azərbaycanın və Böyük Britaniyanın COP komandaları arasında əməkdaşlıqdan məmnunluq ifadə olundu. Britaniya hökumətinin gündəliyində iqlim dəyişməsinin prioritet məsələ olduğu bildirildi. Görüşdə bərpa olunan enerji sahəsində ölkələrimiz arasında əməkdaşlığın perspektivləri, həmçinin Azərbaycanın COP-un gündəliyində duran prioritetləri və təşəbbüsləri müzakirə olundu. Dövlətimizin başçısı Azərbaycanın bərpa olunan enerji istiqamətində həyata keçirdiyi tədbirlərə toxundu. Ölkəmizin bərpa olunan enerji potensialı nın artması və Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristan arasında Qara dənizin dibi ilə çəkiləcək kabel üzrə dörd tərəfli layihə, həmçinin Mərkəzi Asiya ilə Azərbaycanı birləşdirən bərpa olunan enerji layihəsi barəsində fikir mübadiləsi aparıldı. Söhbət zamanı COP29-un gündəlliyinin müəyyən edilməsi baxımından Bakıda keçirilən COP öncəsi tədbirin əhəmiyyətinə toxunuldu.